Dostlar, hoş gördük herkese Çəlspan TV'də. Bugün kanalımızın xüsusi qonağı Qrasmeister Məhəmməd Muraldır. Məhəmməd, hoş gördük. Hoş gördük. Məhəmməd artıq həm Rapid həm Sabris mərhələsində ilk gün vuruldu. Turnir sənin üçün necə keçdi? Tam yasan keçdi deyə bilmərəm. Daha da yaxşı oynayacağımı gözləyirdim. Amma qənaətbəxş demək olar. Hər iki turnirdə 50% nəticədən yuxarı nəticə əldə edə bildim. Polisdə son 4 oyunu qələbə qazandım, amma düzdür, çox bir şey yaramadı, amma yenə də 21 oyundan 11 yarım yığa bildim. Reytingdə yəqin ki, polisdə yaxşı reyting itirdim. Ürəyə çan olmasa da, amma oldu keçdi, belə deyim. Yəni, belə deyim, çox da uğurlu çıxış etməməyin əsas səbəbini nədir görürsən? Nə bilim, blitz oyunlarda çox həyəcanlı olduğumu düşünürəm. Halbuki buna ehtiyacı yox idi. Çox da irəli daskalarda oynamırdım, amma həyəcandan çox səhvlər elədim. Məsələn, növbət turnirlərdə artıq bu həyəcanı bağlamaq üçün hər səhv fikirləşsən, həm psixoloji olaraq durumu daha da yaxşılaşdırmaz. Növbəti Rapid Blitz turnirləri inanmıram yaxında olsun. Bəlkə də elə gələn ilki dünya Rapid Blitz çempionatı oldu. Klassik şahmatda isə bu qədər həyəcan olmur istər-istəməz, çünki vaxt daha çoxdur. Düşünürəm ki, ümid edirəm, inşallah gələn il daha yaxşı nəticə göstərə bilərəm. İnşallah. Məhəmməd, 2023-cü ildə Azərbaycan çempionatında deyəsən açılış edəcək. Son ölkə çempionusan, necə fikirləşsən, bu dəfə də öz titulu qoruyub saxlaya biləcəksən? Bu dəfə yəqin ki, çox daha çətin olacaq. Çünki birinci yer milli komandaya dəvət alacaq bir il boyunca və hər kəs var gücü ilə çalışacaq. Mən də yəqin ki, ümid edirəm, yaxşı olar. Təşəkkür edirəm. Məhəmməd, sonda izləyicilərə ürək sözüm. Çəlspan TV-ni izləmədə qalın, sizlər üçün əziyyət çəkib Qazaxıstana gəliblər və əlindən gəldiyi qədər videolar çəkiblər. Çox sağ ol, Məhəmməd. Minnətdarım, növbətdə yarışlara sənə böyük olur. Çox sağ ol.